Hər vaxtınız xeyir, dəyərli izləyicilərimiz. Hər dəfə olduğu kimi təhsillə bağlı ən son innovasiyaları və əlbəttə ki, ən son məlumatları biz təhsilə dair olaraq sizə çatdırmaq niyyətindəyik. Bugünlərdə bizim çox dəyərli bir qonağımız var ki, bu qonağımız haqqında sizə elə rahatlıqla danışacağım ki, Anadolu Universitetidir. Anadolu Universitetində isə özəlliklərlə bağlı. Gəlin növbəti çarxımızda öyrənək. Azərbaycanı tərk etmədən xarici universitetdə ali təhsil almaq istəyənlərə yaxşı fürsət. Siz də Türkiyənin Anadolu Dövlət Universitetində təqdim olunan 30-a yaxın ixtisas üzrə distant formada ali təhsil alın və beynəlxalq miqyaslı diploma sahib olmaqla uğurlu gələcəyə doğru addımlayın. Anadolu Dövlət Universitetinin Türkiyədən Avropa və Amerikaya dək milyonlarla tələbəsindən biri olmaq istəyirsinizsə, bizə müraciət edin. Əlaqə nömrələri 012-563-0909 070-892-0707. Bəli, elə Türkiyədə təhsil almaq istəyirsinizsə, o zaman uzağa getmək gərək yoxdur. Heç Türkiyədə getmək gərək yoxdur. Elə Azərbaycanda distant təhsillə bərabər, xüsusilə Anadolu Universiteti sizə bu imkanı, bu şansı verir. Amma bunun üçün də ətraflı məlumatları əldə etmək üçün isə qonaqlarımız var ki, bu qonaqlarla da bağlı sizi yaxından tanış etmək istəyirəm. Bugün bizimlə bərabər professor Volkan Yüzər, Anadolu Universitetinin Açıq Öyrətim Fakültəsinin distant təhsil bölməsinin rəhbəri. Xoş gəlib, səfa gətirmisiniz Volkan. Və eyni zamanda Anadolu Universitetinin Azərbaycan proqramları nümayəndəsi, əlbəttə ki, Araz bəy, Hətəmzadə də bizimlə bərabərdir ki, siz də xoş gəlmişsiniz Araz bəy. Çox da uzağa getmirik, elə Anadolu Universitetinin tələbəsi də bugün bizimlə bərabərdir ki, bu xanım Türkanə Babazadə Anadolu Universitetinin İctimai Əlaqələr Fakültəsinin ikinci kurs tələbəsidir ki, bax, elə distant təhsillə bağlı olan bütün ətraflı məlumatları Türkan xanım elə özü sizə öz dilindən deyəcək. Amma bu haqda birazdan, indi isə istəyirəm sizi Anadolu Universitetlə daha yaxından tanış edim və əlbəttə ki, bununla da bağlı. Əminəm ki, Volkan bəy bizə yardımcı olacaq. Elə deyilmi, Volkan bəy? Buyurun, gəlin Anadolu Universitetini bizim dəyərli izləyicilərimizə anlataq və eyni zamanda bir daha sevdirək. Təşəkkür edirəm bu fırsatı verdiyiniz üçün, öyle başlamak istedim. Şunu söylemek lazım, bugün uzaktan eğitimde dünyada gerçekten büyük oyunculardan bir tanesi Anadolu Üniversitesi. Çünkü 1,5 milyondan fazla öğrencisi, 1 milyonun üzerinde öğrencisi olan bir üniversite ve dünyada baktığınızda bütün coğrafi bölgelerde görebileceğiniz, Amerika'dan Avrupa'ya, Avrupa'dan Asya'ya görebileceğiniz bir amblemini görebileceğiniz bir üniversite. Biz bugün dünyada bütün öğrencilerimizle beraberiz. Bu anlamda bugün ben Azerbaycan'daki potansiyel öğrencilerimizle beraber olmaktan da mutluluk duyduğumu belirtmek isterim. Biz tabii bütün bu Anadolu Üniversitesi tarafından baktığımızda hazırlıklarımızı yapıyoruz. 1,5 milyon öğrenci için hazırlıklarımızı yapıyoruz. Ama bugünlerde biz bir şeyde heyecanlıyız. Yeni dönemler başlıyor. Hem daha önceki öğrencilerimizi göreceğiz, hem yeni öğrencilerimiz artık bizimle beraber olacaklar önümüzdeki aylarda diye düşünüyorum. Bu anlamda biz de bunun heyecanını yaşıyoruz. Ve ne yapıyorsak, ne hazırlıyorsak, hem hocalarla hem uzaktan öğretimde Açık Öğretim Fakültesi'nde yer alan uzmanlarımızla beraber, bu işin profesyonelleriyle beraber her şeyimizi öğrencilerimiz için hazırlıyoruz. Onlar eğer bundan bizim sunduğumuz kendilerine sunduğumuz öğrenme ortamlarından mutlu oluyorlarsa, bundan bir şey öğreniyorlarsa işte bu bizim de mutluluk seviyemizi olabildiğince yukarıya çekiyor diye düşünüyorum. Çox gözəl söylədiniz ki, həm tələbələrimizə, həm də artıq yenicə sizə qədəm qoyacaq tələbələri artıq məmnunluqla şad olacaq ki, qəbul etməyə. Amma qəbullarla bağlı dəyərli izləyəcəyimiz, onu sizə nəzərə çatdıracağım ki, avqust ayının 1-dən artıq Anadolu Universitetində qəbullar başlayıb, amma müddət çox az qalıb, avqustun 27-si sonuncu gündür ki, Anadolu Universitetinin istənilən bölməsinə qəbul olmaq üçün bu şansdan yararlanasınız. Amma bu haqda əminəm ki, bizim dəyərli qonağımız Araz bəy də bizə ətraflı məlumat verəcək ki, elə Azərbaycan proqramların nümayəndəsi olaraq ki, hansı proqramlar var və əlbəttə ki, hansı bölmələr üzrə artıq biz tələbələrin qəbuluna başlayacaq. Buyurun, Araz bəy. Təşəkkür edirəm, Firəngiz xanım. Mən yenə də ilk öncə istərdim bizi efir vasitəsilə izləyən bütün tamaşaçılarımızı salamlayım. Əlbəttə, bugün bizim verilişimizin mövzusu təhsil sahəsi haqqında, təhsil haqqında danışırıq. Ümumiyyətlə, təhsil mən qeyd etmək istərdim ki, hər zaman cəmiyyətin
istənilən cəmiyyətdə, həm keçmiş zamanlarda, həm indiki zamanda və gələcəkdə də ən öndə duran sahələrdən biri təhsil sahəsidir. Təhsil haqqında hər zaman müxtəlif fikirlər söylənilmişdir. Yəni, biz bilirik ki, bizim ulu öndərimiz Heydər Əliyev də təhsil haqqında çox gözəl bir fikir səsləndirmişdir. Təhsil millətin gələcəyidir. Həqiqətən də bu çox gözəl bir deyimdir. O bildirmişdir ki, təhsil sahəsi nə ticarətdir, nə kənd təsərrüfatıdır. Bu cəmiyyətin bu xüsusi sahəsinə hər zaman çox diqqətlə yanaşmaq lazımdır. Həqiqətən də bu belədir. Ümumiyyətlə, təhsil haqqında çox deyimlər var. Hətta belə bir deyim var ki, əgər bir milləti, bir xalqı məhv etmək istəyirsənsə, ilk öncə həmən xalqın təhsilini əlindən almalısan, milli dəyərlərini əlindən almalısan ki, bu da həmən xalqı məhv etməyə artıq kifayət edir, bəs edir. Bu mənada, yəni bizim dinimizdə də vardır ki, insanlar hər zaman beşikdən məzara qədər təhsil almalıdır. Və Anadolu Universitetinin də çox gözəl bir deyimi vardır bu mənada, yaşam boyu eğitim. Anadolu Universiteti sayəsində, Anadolu Universitetinin distant təhsili sayəsində artıq təhsil almaq, ali təhsilli olmaq hər kəs üçün əl çatandır. Mən təbii ki, Anadolu Universiteti haqqında, Anadolu Universitetinin haqqında Volkan hocamı çox gözəl məlumatlar verdi. Ona görə mən bu məlumatları təkrar eləmək istəmirəm. Anadolu Universiteti haqqında mən düşünürəm ki, artıq insanlarımız Azərbaycanda kütləvi informasiya vasitələri ilə də kifayət qədər məlumatlıdırlar. Mən daha çox Azərbaycan proqramları haqqında məlumat verəcəm. Azərbaycan proqramlarında artıq siz də qeyd etdiyiniz kimi avqust ayının 1-dən qeydiyyat başlamışdır. Onlayn olaraq artıq bizim abituriyentlərimiz qeydiyyatdan keçirlər. Amma vaxt çox məhduddur, artıq biz qeydiyyatın son günlərini yaşayırıq. Ona görə də mən hər kəsi dəvət edirəm. Vaxt itirmədən, gecikmədən Anadolu Universitetinin kayet.anadolu.edu.tr web səhifəsinə daxil olaraq qeydiyyatdan keçəcəklər. Və təbii ki, yenə də hər kəsə maraqlıdır burada hansı sənədlər tələb olunur. Burada çox sənəd lazım deyil. Təbii ki, tam olaraq, tam orta təhsil haqqında atestat tələb olunur, şəxsiyyət vəsiqəsi və fotoşəkil tələb olunur. Mən efir vaxtına nəzər alaraq burada tam ətraflı məlumat verməyəcəm. Bizim çünki görürəm orada, demək, Anadolu Universitetinin Azərbaycandakı tərəfdaş qurumunun telefon nömrələri qeyd olunmuşdur. Həmən nömrələrə həftə içi hər gün 9-dan 6-ya qədər zəng eləyərək ətraflı məlumat ala bilərlər. Və mən istərdim, qeyd edeyim ki, Anadolu Universitetində Azərbaycan proqramlarında mindən çox minlərlə tələbə təhsil alır və hər il tələbi nəzərə alaraq bu sayılar, rəqəmlər daha da çox alır, artır. Anadolu Universitetində təhsil alma forması interaktiv üsullarla keçirilir. Yəni, burada həm canlı şəkildə kitablar təqdim olunur Azərbaycandakı tələbələrimizə, həmçinin elektron formada kitablar təqdim olunur ki, yəni bu kitabları həm mobil telefonlarınızda istifadə edə bilərsiniz, planşetlərinizdə istifadə edə bilərsiniz. Volkan hocam da qeyd etdiyi kimi, yəni Anadolu Universiteti artıq təhsili tələbənin ayağına gətirir bir növ. Yəni siz haradasınızsa, sizin təhsiliniz də oradadır, kitablarınız hər zaman sizin yanınızdadır. Və ona görə də Anadolu Universitetinin bu imkanlarından istifadə edərək, nəinki bizdə abituriyentlər, yəni ilk təhsil almaqla yanaşı, ikinci təhsil, paralel təhsil alan tələbələrimiz də mövcuddur ki, onlar da təbii ki, ikinci təhsil, üçüncü təhsil alaraq gələcək kariyerlarını düşünürlər və uğurlu gələcəyə belə deyək, qədəm qoyurlar. Və Anadolu Universiteti haqqında çox danışmaq olar, saatlarla danışmaq olar Anadolu Universitetinin üstünlükləri haqqında. Amma mən istərdim, bu imkanlardan biz danışdıq. Anadolu Universitetinin tələbəsi olan Türkanə xanım da bu imkanlardan necə yararlanır, ümumiyyətlə Anadolu Universiteti haqqında necə məlumat aldı, bunlar haqqında məncə fikirlərim bölüşsə, hər kəs üçün maraqlı olar. Əlbəttə, Türkanə xanım, bir də nəzərə çatdıracağım ki, bu Türkanə xanım bizim İctimai Əlaqələr Fakültəsində ikinci kurs tələbəsidir və artıq 2 ildir ki, demək olar ki, distant təhsillə, ya təhsildən yararlanır və əlbəttə ki, bütün nə suallar varsa, əminəm ki, Türkanə xanımın dilindən eşitsə daha rahat olar ki, necə oldu, bax, rahatlıqla gəldi Anadolu Universitetinə, qəbul prosesi necə keçdi, 2 il müddətində təhsil, hansı çətinliklərlə rastlaşdınız, bu haqda da bizə məlumat verin ki, bizi izləyən izləyicilərimizdə məlumatlansın. Təşəkkür edirəm, aydındır. Distant formada təhsil
təhsil alan bir tələbə olaraq söyləyə bilərəm ki, bu təhsil sisteminin ən böyük özəlliyi ölkəni tərk etmədən Türkiyənin Anadolu Dövlət Universitetində distant formada ali təhsil almaq imkanıdır. Bu imkan sayəsində tələbənin özünü şəxsi inkişafı baxımından, istərsə də məsuliyyət hissinin yüksəlməsində çox önəmli rol oynayır. Bu təhsil sistemi distant formada təhsil ümumiyyətlə tələbəyə çox gözəl imkan yaradır. Həm təhsil almaq imkanı var, həm də ki, çalışmaq imkanı. Hansı ki, özüm bu imkandan şəxsən yararlanıram. Dərsliklər bizə çox gözəl tədris olunur, ümumiyyətlə. Anadolu Universiteti distant formada təhsil alan tələbələrinə çox gözəl şərait yaradıb, imkanlar yaradıb. İstər elektron versiyada olan dərsliklər, istər şəxsi kitablarımızdan öz biliklərimizi artırırıq. Video konferans dərslərində iştirak edərək ya da video konferans dərsləri elə bir zamanda olur ki, onun zaman sərhədi yoxdur. İstədiyimiz zaman, istədiyimiz yerdən o dərslərə qatıla bilirik. Zaman və məkan sərhədi burada olmur. Bu, bizim inkişafımızda, təhsilimizi interaktiv şəkildə irəli aparmamızda çox önəmli rol oynayır və biz bu sayədə təhsilimizi davam edib imtihanlarda uğurlu nəticələr əldə edə bilirik. Bax, həqiqətən də imtihanlarla bağlı bəs çətinliklər oldu mu ilk öncə? Yəni, alışdığımız əyani təhsil deyil, distant təhsildir. Bəli, burada biz ilk başda, mən də eyni düşüncə ilə yanaşmışdım bura. Sadəcə olaraq bu distant təhsilə maraqlandım və maraqlandan sonra bu universitetdə qəbul prosesində iştirak etdim və qəbul oldum. Qəbul prosesindən sonra bu elektron versiyada dediyim kimi Anadolu Universiteti tələbələrinə çox gözəl şərait yaradıb. Video konferans dərslərində iştirak edirəm. Müəllimlərimizlə mütəmadi olaraq internet üzərindən əlaqə saxlaya bilirik dərs zamanı. Suallarımızı ünvanlayırıq, cavablandırırlar. Bu baxımdan mən heç bir problem yaşamadım. Dərslərimizə diqqət yetirdiyimiz zaman bu tür problemlərlə qarşılaşmırıq. Qarşılaşdığımız zaman da müəllimlərimiz, hocalarımız bizə çox yardımcı olurlar, sağ olsunlar. Bax, elə çox gözəl vurğuladın. Bəs nə tövsiyə edərdin? Bax, hal-hazırda bizi izləyən izləyicilərimizə, tələbələrimizə, şagirdlərimizə nə tövsiyə edərdin sən? Anadolu Universitetində bax olan müəllimlə tələbə arasında olan münasibətlər necə qurulur ki? İstənilən sayda, yəni istədiyiniz kimidirmi ki, artıq səni də dinləyənlər rahatlıqla gələ bilər təhsil almağa? Bəli, mən dinləyən tələbələrə, abituriyentlərə demək istəyirəm ki, ilk öncə universitetimizin texniki binası burada fəaliyyət göstərir. Sağ olsunlar, bizə çox yardımcı olurlar. Orada yaxınlaşıb ətraflı məlumat ala bilirlər. Bu prosesi keçdikdən sonra dərs sisteminə gəldikdə, dərs sistemi çox ilk göz qarşı baxışdan mənə çətin gəlsə də, zamanla bunun nə qədər asan olduğunu tədris prosesində anladım. Müəllimlərimizlə münasibətlərimiz çox yaxşıdır. İnternet üzərindən çünki əlaqələrimiz var. Bütün suallarımız cavabsız qalmır. Bütün problemlərimizi paylaşırıq. Hətta elə vaxt olur ki, texniki binadan yardımlar ala bilirik. Video konferans dərsləri təşkil olunur. Ora qatılaraq, o dərslərə qatılaraq öz çətinliklərimizi aradan qaldırırıq. Dillə də bağlı, yəni ki, bir çətinliyin dil, olmadı. Əslində, yaxın bir dil olduğu üçün o qədər böyük bir problem yaşamırıq. Onsuz da Türkiyə Anadolu Dövlət Universitetini seçməyimin ən böyük səbəblərindən biri budur. Həm təhsil sistemi olaraq çox inkişaf etmiş, distant formada inkişaf etmiş bir universitet olaraq dünyada çox böyük üçüncü yer tutur, bilirsiniz, bildiyiniz kimi. Bu sahədə çox, bu sahədə çox önəmli bir yerdir. Siz də artıq lider universitetlə bərabər təhsil alırsınız, siz liderlərdən birisiniz. Bundan gözəl lider nə ola bilər ki? Lider olmağa çalışıram. Bu yolda Anadolu Universiteti mənə çox gözəl dəstək olur, bilikləri ilə, bilgiləri ilə. Təşəkkür edirəm, bizək uğurlarım bol olsun deyirəm. Araz bəy, bəkəm deyirəm, bölmələr haqqında da məlumatlandıraq bizim izləyiciləri ki, hansı bölmələr üzrə artıq qəbullarımız var və bir daha nəzərinizə çatdırmaq istəyirəm ki, Anadolu Universitetində artıq Azərbaycan proqramları üzrə bölmələrdə qəbul avqust ayının 1-dən başlayıb, amma müddət artıq çox məhduddur, çünki avqustun 27-si sonuncu gündür. Bax, buna görə də imkandan yararlanmağın vaxtıdır, şansı əldən verməyə dəyməz, çünki universitetdə xüsusilə də Anadolu Universitetinə təhsil almaq əsl zamanı elə günü bugündür. Bölmələr haqqında da ətraflı məlumat verəyim izləyicilərimizə? Bəli, təbii ki, Firəngiz xanım, bölmələr haqqında məlumat vermək çox önəmlidir. Lakin mən istərdim siz təhsil alma dili haqqında sual verdiniz. Mən istərdim bu məqama biraz aydınlıq gətirim. Təbii ki, təhsil alma dili türk dilindədir, Anadolu türkçəsindədir. Amma öncəki verilişlərdə də biz qeyd etmişdik ki, bu ildən etibarən artıq ingilis dilində də bölümlərimiz əlavə olunmuşdur. Lakin Azərbaycandakı, Anadolu Universitetinin Azərbaycandakı tərəfdaş qurumunda birbaşa qəbul imtihanına yönəlik bizim hazırlıq kurslarımızda mövcuddur ki, həmin hazırlıq kurslarında türk dilindən və riyazi məntiqdən də abituriyentlərimiz iştirak edirlər və qəbul imtihanında uğurlu nəticə əldə etmək üçün şansların yüksəldirlər. Yəni, mən bunu qeyd etmək istərdim.
Və Anadolu Universitetinin qeyd edək ki, yəni Anadolu Universitetinin təhsil alma formasında bir çox üstünlükləri vardır ki, bayaq da qeyd etdiyimiz kimi burada birinci təhsillə yanaşı ikinci təhsil, paralel təhsil də mövcuddur. Və hətta Anadolu Universiteti Azərbaycan proqramlarında da bizdə kifayət qədər işləyən insanlar var, təhsil alırlar. Çünki Anadolu Universitetində tələbə adını qazandıqdan sonra burada sadəcə olaraq ildə 4 dəfə sessiya imtahanlarında belə deyək, iştirak etmək zəruriyyəti vardır. Və bu imtahanları tələbə artıq qəbul olduqdan sonra öz onlayn portalında həmən imtahan tarixləri haqqında məlumat ala bilir öncədən. Və imtahanların hər biri şənbə və bazar günlərinə təsadüf elədiyinə görə bu da işləyən insanlarımız üçün çox mümbit bir şərait yaradır. Mən həmçinin qeyd etmək istərdim ki, Anadolu Universiteti Azərbaycan proqramlarında yenə də təbii ki, distant təhsilin üstünlüklərindən danışmaq istəyirəm. Bildiyiniz kimi, hər bir ölkənin, hər bir dövlətin, xalqın öz milli mənəvi dəyərləri, mentaliteti vardır. Və Azərbaycanda da bizdən təbii ki, öz milli mənəvi dəyərlərimiz vardır. Və bəzən mən bunu qeyd etmək istərdim ki, təəssüflər olsun ki, bəzi dəyərlərimizə görə Azərbaycanda evdar xanımlar daha çox da ailə həyatı qurduqdan sonra ürəklərində bir arzu olsa da təhsil almaq, ali təhsil almaq arzularını gerçəkləşdirə bilmirlər. Təhsil keçir ikinci plana, çünki evladlar, ailə və gedib gəliş olmur. Amma distant təhsil bu baxımdan hər kəsə yardımçıdır. Bəli, bəli, çox düzgün qeyd edirsiniz. Və Anadolu Universiteti Azərbaycan proqramları sayəsində artıq bizdə də həmçinin evdar xanımlar bir çox tələbələrimiz var. Hətta bölgələrimizdən də çox sayda müraciətlər var. Bu da təbii ki, çox sevindirici bir haldır. Çünki Anadolu Universitetinin sayəsində, yəni ali təhsil almaq, qeyd etdiyimiz kimi, hər kəs üçün əlçatandır. Və burada yaş məhdudiyyəti yoxdur, yəni yuxarı yaş məhdudiyyəti yoxdur. Anadolu Universitetində hətta yaşı 80-dən yuxarı olan tələbələr var, məzunları var. Tələbə məhdudiyyəti də yoxdur, istənilən sayı da qəbul edə bilir. Burada yalnız məhdudiyyət vaxtda və zamandadır ki, hansı ki vaxt artıq çox qısıtlıdır. Avqustun 27-sinə sayılı günlər qaldı. Bax, bunun üçünsə əlbəttə ki, mütləq qəbuldan elə indi yararlanmaq gərəkdir ki, ekranda gördüyünüz nömrələrə istəyirsiniz, zəng edərək Anadolu Universitetinin əməkdaşlarının ətraflı məlumatları əldə edə bilərsiniz, elə deyilmi? Bəli, təbii ki, telefon nömrələrimiz var. Həmçinin qeyd etmək istəyirəm ki, Anadolu Universitetinin Azərbaycandakı tərəfdaş qurumunun web saytı da var. az.anadolu.edu.tr anadolu.edu.az web saytına daxil olub, orada da Anadolu Universiteti haqqında və Azərbaycandakı fəaliyyəti haqqında, tərəfdaş qurumu haqqında kifayət qədər məlumatlar əldə edə bilərsiniz. Və təbii ki, Anadolu Universitetinin haqqında mən bilirəm ki, abituriyentlərimiz çox həyəcanla efirdə izləyirlər və onlar daha çox sosial şəbəkələrdən istifadə edirlər. Çox aktualdır hal-hazırda Facebook və Instagram səhifəmizdə var və həmən səhifələr Anadolu az olaraq axtarışda tapa bilərlər və həmən səhifəyə də birbaşa bizə yazılı olaraq müraciət edə bilərlər ki, bizim əməkdaşlarımız operativ olaraq onların suallarını ətraflı formada cavablandıracaqlar. Və həmçinin mən bunu da qeyd etmək istərdim ki, yəni bizdə abituriyentlər daha çox ixtisas seçimlərində hər zaman tərəddüd edirlər. Çünki ixtisas seçimi təhsil alma etapına başlayanda çox önəmli bir etapdır. Və bizim Anadolu Universitetinin Azərbaycandakı tərəfdaş qurumunda bizim ixtisas seçiminə yardımcı olacaq konsultantlarımız var ki, onlar abituriyentləri və abituriyentlərin valideynlərini qəbul edərək onlarla fərdi şəkildə söhbətlər aparırlar və söhbət əsnasında onların hansı ixtisasa həvəsi olduqlarını və hansı belə deyək, dərsləri daha asan qavramalarını nəzərə alaraq onlara ixtisas seçimində yardımcı olurlar. Bu mənada mən qeyd etmək istərdim ki, qəbul qeydiyyatın son günlərini nəzərə alaraq vaxt itirmədən bizim abituriyentlərimiz, valideynlərimiz ekranda görünən nömrələrlə əlaqə saxlayıb ətraflı məlumatları əldə edə bilərlər. Həqiqətən də çox gözəl məlumatlar verdiniz və əminəm ki, yararlanmağın da tam zamanıdır. Bir daha xatırladacağım ki, Anadolu Universitetinə qəbulu üçün artıq indidən müraciət etmək gərəkdir. Çünki avqustun 1-dən artıq qəbul başlayıb, avqustun 27-si sonuncu gündür ki, bu günə qədər isə artıq sayılı günlər qaldı, ona qədər mütləq yararlanmağın tam zamanıdır. Volkan bəy, yeni tələbələr gəlir inşallah, uğurlu olsun. Köhnə tələbələrimiz yola salırıq, amma distant təhsilində bir özəlliyi də var ki, biz təhsili qısa bir müddətdə də başa vura bilirik, elə deyilmi? Təbii. Yəni, mütləq deyil ki, 4 il oxuyaq. Əgər tələbənin savadı, biliyi ona imkan verirsə, o zaman o kiçik bir müddətdə də 2 ilə də belə universiteti bitirə bilər.
Kesinlikle, o bakımla siz ne düşünüyorsunuz? Kesinlikle bitirebilir. Çünkü bir de şöyle de bakmak gerekir diye düşünüyorum. Evet, ben bir tahsil alıyorum. Ancak belki de daha önce aldığım tahsillere yakın bir tahsil. Buna rağmen de bazı dersleri çok hızlı geçebiliyorum. Birkaç dersi bu dersleri hiç görmemiş kişiye nazaran daha bir arada alabiliyorum ve bunları başarabiliyorum. Ya da çalışmayı seviyorum. Çalışacağım ben diyorum işimi yaparken. Daha fazla ders alabiliyorum ve bunları daha kısa sürede, tabii okul bitirmem süremi kısaltıyor bu. Bunu da yapabiliyoruz. Biz artık şunu söylemek isterim. Anadolu Üniversitesi olarak yeni döneme bütün uzaktan eğitim programlarımızla hazırız. Artık öğrencilerimizi bekliyoruz. Potansiyel öğrencilerimizi bekliyoruz. Bir adım kaldı diyoruz, bize başvurmaları. İnşallah ve həqiqətən də bir dənə bu məsələlə bağlı əlavə edəcəm ki, Volkan bəyin dediklərinə ki, Bolonya sistemi bəli bizim universitetlərdə də var. Amma nəzərə alsaq ki, biz əyani təhsildə bundan yararlanırıq. Ona görə də əyani təhsildə şansımız bir balaca az olduğu üçün distant təhsildə tam şanslarımız var ki, biz universiteti 4 ilə 5 ilə yox, elə 2 il müddətinə də bitirə bilək. Əgər Volkan bəyin sözünə əlavə olaraq ki, hansısa bir təhsil, hansısa bir fən bizə daha yaxınsa, onu biliriksə, məcbur qarşısında deyil, onu uzun müddətli öyrənək, onu qısa bir müddət ərzində imtihanlar verərək, keçərək, universitetin də müddətini bitirərək, daha tez diplomu əldə etmək şansımız var. Və bunun üçün də sizi dəvət edirəm ki, elə günü bugün, elə indicə vaxtı uzatmadan Anadolu Universitetinin ekranda gördüyünüz istiqaynar xətləri ilə əlaqə saxlayasınız ki, sizə tam ətraflı məlumatı versinlər. Çünki bir dənə zənzə çatdıracağım ki, universitetə qəbul olmaq üçün artıq Azərbaycan proqramları üzrə avqustun 1-dən qəbul başlayıb və 27-sinə qədər davam edəcək. Və sonda deyəcəkləriniz var mı? Bizi izləyən izləyicilərimizə tövsiyələriniz nədir? Elisiz Volkan bəy, sizdən alaq tövsiyələri. Evet, başta çok teşekkür ediyoruz sizlere de, bizi izleyen potansiyel öğrencilerimize de, onların velilerine de. Biz bekliyoruz Azerbaycan bürosunda hep beraber daha detaylı, eğer bilgi almak istiyorlarsa bu bu bölümde de çok güzel detaylı bilgiler verildi. Bundan önceki bölümlerde de verildiydi. Ama hala sorular varsa biz her zaman kendilerini bekliyoruz, yüz yüze görüşmek için. Cevaplandırmağa da hazırız. Tabii. Sorulardan da qorxmuruq. Ne kadar size sual verseniz ve elbette ki her birinde cevabını alacaksınız. Araz Bey, sizin tövsiyeleriniz var mı? Seçimdə, bax, bugün çox gözəl vurguladınız ki, artıq bölmə seçimində, fakültə seçimində valideynlər əziyyət çəkir. Bununla da bağlı bayaq gözəl bir söz söylədiniz ki, bu baxımdan da Anadolu Universiteti sizin yanınızdadır, sizə köməklik göstərəcək. Amma sizin də bir tövsiyənizi eşitmək istəyərdik. Gündəlik rastlaşan problemlə. Gündəlik rastlaşan problemlər haqqında mən bunu qeyd etmək istəyirəm ki, ümumiyyətlə biz qeyd etdik ki, Anadolu Universiteti Azərbaycan proqramlarında distant formada təhsil alır bizim tələbələrimiz və distant təhsilin üstünlüklərindən biri də odur ki, əyani təhsil alma formasından fərqli olaraq burada universitetə getmək, yəni təbii ki, universitet də xarici bir dövlətdə yerləşirsə, qardaş dövlət olmasına baxmayaraq, təbii ki, universitetə getmək üçün əlavə yol xərcləri tələb olunur, otel xərcləri, yataqxana xərcləri, bir çox masraflar tələb olunur və distant təhsilin üstünlüklərindən yararlanaraq bu xərclərin heç biri tələb olunmur və abituriyentlərimiz Anadolu Universiteti Azərbaycan proqramları vasitəsilə distant təhsil alaraq həmən bu xərclərinə qənaət etmiş olurlar və təbii ki, həmən büdcə, valyuta ilə öz ölkəmizdə, dövlətimizdə qalır. Bu mənada distant təhsilin məncə çox böyük üstünlükləri var. Bu mənada mən bir daha ekranda görünən nömrələrə zəng etməyi və vaxt itirmədən avqust ayının qeyd etdiyiniz kimi 27-si son gündür və 27 avqusta qədər zəng edib qeydiyyatdan keçməyə hər kəsi dəvət edirəm. Sizi isə bir daha istəyirəm ki, bizim dəyərli dostumuz Anadolu Universitetinin elə çarxında təqdim edək və bir daha sizə tanış edək və məlumat verək, Anadolu Universiteti hansı işlərlə bağlı sizin diqqətinizi cəlb edə bilər. Azərbaycanı tərk etmədən xarici universitetdə ali təhsil almaq istəyənlərə yaxşı fürsət. Siz də Türkiyənin Anadolu Dövlət Universitetində təqdim olunan 30-a yaxın ixtisas üzrə distant formada ali təhsil alın və beynəlxalq miqyaslı diploma sahib olmaqla uğurlu gələcəyə doğru addımlayın. Anadolu Dövlət Universitetinin Türkiyədən Avropa və Amerikaya dək milyonlarla tələbəsindən biri olmaq istəyirsinizsə, bizə müraciət edin. Əlaqə nömrələri 012-563-0909 070-892-0707.
Əminəm ki, bu gün də sizin bütün suallarınızı distant təhsillə bağlı cavablandıra bildik. Yox, əgər hər hansısa bir açıq qaldısa sualımız, o zaman Anadolu Universitetinin peşəkar heyəti sizin suallarınızı artıq bundan sonra cavablandıracaq. Bugünlük bu qədər deyil, növbəti təhsilə dairələrdə görüşərik.